Ey oğlan, maşallah, mehriban qardaşımız əzəmətli ad da daşıyır. Xandır. Allah onun məqamını caylasın qardaşımızın. Deyirəm, bəlkə ürəyində bir sözü var, mikrofonu verək bəyimizə. Bir ürəyinin sözünü deyə dostlarına. Alqışlayaq bəyimizi. O biri toylarda oynadılar bəy, biz dua elətdiririk də, əziz qardaşım. Salam aleykum. Allah gələndən hamısından razı olsun. Allah əllərini, qollarını var eləsin. Amin. Allah Taala bu gələn qardaşlar hamısı inşallah Əhl-i Beytlə məşhur eləsin. Allah Taala Əhl-i Beytin hamını ziyarəti nəsib eləsin. Allah Taala atama da can sağlığı versin. Göydə Allahım, yerdə atam vasitəsi, onların vasitəsi deyib zəhmət çəkib Allahın ömrünə bərəkət versin. Cəmiyyən buran bütün valideynləri Allah salamat eləsin. Dünyadan gedənlər qəni-qəni rəhmət eləsin. Zamanı imamımızın nəzərini üstümüzə çəkməsin. Ağamızı salamat eləsin. İnşallah Allah Taala tezliyinə cəmiyyə arzusunda olan qardaşlara özümə həc Kərbəla ziyarətini nəsib eləsin. Allah var eləsin, Allah salamat eləsin. Gələn ayaqlarınız var olsun. Bu niyyətə Muhammed Ali Muhammedə salavat zikr eləyək. Allahumma salli ala Muhammed. Ali Muhammed. Bəyimizin